Dünyanı dolanan səyyahlar xəritəsində müqəddəs məkanlar nəzəri cəlb edəcək dərəcədə göstərilmişdir. İslami İranda Məşhəd ən müqəddəs ziyarət yeri kimi tanınmışdır. Bir yer ki, bütün il boyu milyonlarla ziyarətçi İranın hər tərəfindən və dünyanın müxtəlif yerlərindən Həzrət Məhəmməd sallallahu aleyhi və aleyhi və səlləm pak ailəsinin 8-ci imamı Məsum İmam Rızanın pak hərəminə istək və məhəbbətlərini nümayiş etdirmək üçün axışır. Məşhəd tarixi, məzhəbi bir şəhər olmaqla Xorasan əyalətinin paytaxtıdır. 2 milyona yaxın əhalisi var. Bu şəhər cənubda Hezar məscid silsilə dağları ilə əhatə olunur və 980 metr dəniz səviyyəsindən yuxarıda yerləşir. Bu şəhər İran paytaxtından 912 kilometr aralıdır. Məşhəd dünya şiyələrinin 8-ci imamı Həzrəti Əli İbn Musə Rizanın müqəddəs məzarına görə məşhurdur. Pak hərəmin özü dünyanın ən gözəl dini və tarixi şah əsərlərindən sayılır. İmam Rıza əleyhissalam, şiyələrin 7-ci imamı, Musa-i Kazımın oğlu, miladi tarixinin 765-ci ilində Mədinə şəhərində dünyaya gəlmişdir. O 55 il ömr edib və onun 20 ilini şiyələrə rəhbərlikdə keçirmişdir. Axırda Abbasi xəlifəsi Məmun tərəfindən şəhadətə yetişmişdir. İndi Məşhəd adlanan tarixi Tuz şəhəri yaxınlığında dəfn olunmuşdur. 8-ci imanın şəhadəti zamanı dəfn olunduğu yerə şəhadət yeri İmamın ölümündən sonra müqəddəs məqbərəsi tədricən gözəl bir memarlıq əsərinə dönmüş və bugün ən böyük ziyarət mərkəzindəndir. İmam Rızanın müqəddəs bargahı İranın ən gözəl, ən böyük və ən qiymətli məzhəbi yerlərindəndir. Mütəhər hərəmin tikililəri İslami İranın ən gözəl memarlıq nümunələrindəndir. Müqəddəs qəbrin üstündə olan əsas günbəz, giriş eyvanları
habelə minarələr qızıl örtüklə örtülmüşdür. Divar və tavanların güzgü ilə işlənməsi, həndəsi və gül oyamaları ilə işlənmiş kaşı mozaikalar, divar, tağlar və minarələrdə olan çini kaşı mozaikalarla cürbəcür ərəbi, xüsusilə kufi xətti ilə yazılmış xəttatlıq nümunələri ilə örtülmüşdür. Hərəm böyük bir mənəvi fəzanı yaratmış və onu əks etdirir. Memarlıq daşları müxtəlif dövrləri nümayişə qoyur. Böyük günbəz İran memarlıq sənətinin ən aşkar nümunələrindəndir. Bu günbəzin hündürlüyü yerdən 20,31 metrdir ki, yazıları Əl-Rıza Əbbasinin əl işidir. Hicri 932-ci və miladi 1528-ci ildə Şah Təhmasib günbəzin kaşı mozaikalarını qızıl kərpizlərlə əvəz etdi. Özbəklərin Məşhədə hücumu zamanı Əbdülmömin xan Mütəhər hərəmə hücum edib günbəzin bütün qızıllarını oğurladı. Hicri 1010 və 1016-cı illərdə 1-ci Şah Abbas günbəzi təzədən qızıl kərpizlərlə örtdü. Minarələr hərəmə cəzbedici görünüş verir. İran memarlığında adətən iki minarə hər iki tərəfi əhatə edir. Nadiri Eyvanının cənub minarəsi Əbdülmömin xanın çapqınından sonra Şah Təmasib tərəfindən tikilmişdir. Sonralar Hicri 1142-ci ildə Nadir Şahın hökmranlığı dövründə yenə də minarələr qızıl kərpizlərlə işləndi. Minarələrin hündürlüyü 40,5 metr, diametri 13 metrdir. Digər bir minarə Əbbasi Eyvanının kənarındadır. O, Nadirşahın vasitəsilə Hicri 1146-cı ildə tikilib və onun hündürlüyü 35 metr almaz şəklində qızıl kərpizlərlə örtülmüşdür. Əvvəllər nağara və təbillərdən cəmaatı müəyyən bir xəbər barəsində xəbərdar etmək üçün şahların saraylarında istifadə olunardı. Mütəhər hərəmin nağaraxanası İnqilab həyətinin şərq eyvanında yerləşir. Matəm günlərindən başqa hər gün dan yeri ağaranda və qürub çağı ha belə mühüm bayram günlərində onun səsi eşidilir. Ramazan ayında sübh namazından qabaq nağaralar çalınır. Bəzən də bir xəstə zəvvar şəfa tapanda yenə də nağaralar çalınır. We'll be right back.
Mərkəzi kitabxana. Bütün İranın, xüsusilə müqəddəs Məşhəd şəhərindəki kitabxanaların bir hissəsi Astan Qüds Rəzəviyə məxsusdur. Mütəhər hərəmdə yeni tipli binada yerləşdirilmiş Astan-ı Qüds Mərkəzi Kitabxanası bütün imkanlara malik oxucuların, tələbələrin və tədqiqatçıların ixtiyarındadır. İmam Rıza əleyhissalamın Mütəhər hərəmində ilk dəfə kitabxana 612-ci Hicri qəmər ilində təsis olunmuşdur. Bu kitabxanada 56 dildə mövcud olan kitabların əksəriyyəti ərəb və fars dillərindədir. Kitabxananın mühüm yerlərindən biri buranın arxividir ki, orada 1400 ünvanda jurnal və qəzet təbəqələnmişdir. Yeni kitabxana 3 mərtəbədən ibarət olub, 1200 kvadrat metr sahəyə malikdir. Burada 1 milyondan artıq kitab yığınım var. Mərkəzi muzey 1945-ci miladi ilində tikilmişdir. Mütəhər hərəmin muzeyi İranın cəzbedici binalarındandır. İmam Xomeyni həyətinin şərqində vaqi olubdur. Muzeydə olan çoxlu əşyalar, padşahlar və xeyirxah adamlar tərəfindən əsrlər keçdikcə qoyulmuş və mütəhər hərəmə vəqf olunmuşdur. İlk növbədə tamaşaçıların nəzər diqqətini cəlb edən İslam əl işləri və tarixçə şəklidir. Buna görə ki, bu əşyaların çoxunda düzəlmə tarixi və kim tərəfindən düzəlməsi, xalça və xallarda toxuyanların adı və harada düzəlib və ya toxunulması və s. mühüm şeylər qeyd edilmişdir. Hər gün muzeyin minlərlə tamaşaçısı olur.
Quran Muzeyi. İki mərtəbəli bir binada yerləşən Quran Muzeyi 1985-ci miladi ilində mərkəzi muzeyin arxa tərəfində açılmış və nəfis Quran məcmualarından biridir. Birinci mərtəbədə İslam əl işləri sənəti və təsvirləri nümayişə qoyulmuşdur. İkinci mərtəbə nəfis xətt ilə yazılmış Quranlara şamildir. Bu xətlər növbə-növ və müxtəlif zamanlara aiddir. Ən qiymətli nəfis Quranlar İmamət və Risalət ailəsinə aid olunur və muzeyə xüsusi əhəmiyyət verir. وإذا الجحيم سعرت وإذا الجنة